Görüz Xankəndi yolunun Laçın rayon ərazisindən keçən hissələrində bir sıra hakim yüksəliklərin əsas və yardımçı yolları nəzarətə götürülməsi Ermənistanın alternativ yollardan istifadə edərək Azərbaycan ərazilərinə silah-sursat daşımasının yeni təxribatlar törətməsinin qarşısının alınması istiqamətində mühüm əhəmiyyətə malikdir. Azərbaycan ordusunun yüksək peşəkarlıqla reallaşdırdığı əməliyyatla artıq Xankəndi-Laçın yoluna nəzarət də genişlənmiş olur. Ordumuzun bölmeleri tərəfindən Laçın rayonunun Cağazur və Zabux kəndləri arasında yerleşen bir neçə hakim yüksəkliyin, eləcə də sərhəd boyu geniş sahələrin nəzarətə götürülməsi Qarabağdakı erməni separatçılarına gözlənilməz zərb oldu. Çünki gələcəkdə bu yol vasitəsilə Azərbaycan ərazisinə silah-sursatların və digər hərbi yüklərin daşınmasına imkan verilməyəcək. Yeni yolda nəzarət keçid məntəqəsinin qurulması istiqamətində addım atılacağı da istisna deyil. Çünki Azərbaycan qalib ölkədir və bu addımları da öz ərazilərində atır. Azərbaycan ordusunun bölmələri gələcəkdə Azərbaycana qarşısına törədilə biləcək təxribatların qarşısını almaq üçün qabaqlayıcı addımlar atmışdır. Və bu da əlbəttə bu istiqamətdə separatçıların Ermənistanda olan revanşist qüvvələrin və Ermənistanın hərbi siyasi rəhbərlərin bu yollardan, torpaq yollardan gizli şəkildə Azərbaycana döyüş sursatının gətirilməsini qarşısını alacaqdır. Qeyd edək ki, ordumuzun bu uğurlu gedişi elə erməni mediasının da diqqət mərkəzində olub. Ermənistan kütləvi informasiya vasitələrində sözü gedən əməliyyatın Azərbaycan ordusu tərəfindən yüksək peşəkarlıqla reallaşdırıldığı dolayısıyla etiraf olunur. Martın 5-dən etibarən gizli yollarla Azərbaycan ərazisinə silah-sursat daşımağa, Qarabağda qalan separatçıların qalıqlarını silahlandırmağa cəhd edən Ermənistanın bu addımları bölgədə sülh prosesini pozmağa yönəlib. Erməni tərəfi də başa düşməlidir ki, Azərbaycana daxil olmaq üçün, Qarabağa daxil olmaq üçün onlar üçün bir rəsmi yol var və həmin yol bugün də ermənilərin üzünə açıqdır. Amma heç bir terrorçu, heç bir separatçıya dəstək olmamalıdır. Dünənki hadisə bir daha onu göstərdi ki, Laçın yolunda mütləq şəkildə nəzarət keçid məntəqəsi olmalıdır. Rəsmi şəkildə artıq de facto bu var. Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun tikintisinə 2021-ci ilin iyul ayında başlanmışdı. Yolun ümumi uzunluğu 32 kilometr təşkil edir. Bundan 10 kilometr Ermənistan ərazisində yerləşir. Azərbaycan tərəfi yolun üzərinə düşən 22 kilometrli hissəsini avqustun sonunda tikib qurtarıb. Ermənistan isə digər məsələlərdə olduğu kimi bu məsələdə ləngiyib, üzərinə düşən öhdəliklərdən boyun qaçırıb. Mələ İnqilablı, ATV Xəbər.